Realdasız. Erməni terror dəstəsinin 13 üzvünün cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Proses Bakı Apellyasiya Məhkəməsində keçirilir və proses zamanı həmin təqsirləndirilən şəxslərin dinləniləcəyi gözlənilir. Qeyd etməliyik ki, 13 nəfərlə bağlı müvafiq maddələrlə cinayət işi başlanılıb, daha sonra istintaq yekunlaşdıqdan sonra məhkəməyə göndərilib. Xatırladaq ki, 2020-ci ilin noyabr aylarında, noyabrın 26-27 tarixindən dekabrın 13-nə qədər qanunsuz hərbi birləşmə yaradaraq, qanunsuz dəstə Azərbaycan sərhədini keçib, silahlanıb və Azərbaycan torpaqlarında terror aktları törədib və bununla bağlı həmin şəxslər saxlanılıb, onlarla bağlı müvafiq maddələrlə cinayət işi açıldıqdan sonra istintaq yekunlaşıb və prokurorluq yekun nəticəni məhkəməyə göndərib. Məhkəmə prosesinin gedişatı ilə bağlı daha ətraflı məlumatları isə Real TV-nin növbəti buraxılışlarında diqqətinizə çatdıracağıq.